Xüsusi karantin rejiminin yumşaldılmasından sonra paytaxt yollarında tıxaclar müşahidə olur. Sıxlıq hətta sərnişin avtobuslarının mənzil başına geç çatmasına da səbəb olur. Nəzərə alsaq ki, pandemiya davam edir və ehtiyac olmadığı halda evdən çıxmaq məsləhət deyil. Bir neçə gündür ki, paytaxt yollarında nəqliyyat vasitələrinin hərəkətində ciddi sıxlıq müşahidə olunur. Buna səbəb karantin rejimi qaydalarının yumşaldılması, bir müddət bağlı qalan mağaza və restoranların açılmasıdır. Sürücülər deyir ki, əvvəllər yay fəslində adətən yollarda az maşın olurdu. Amma bu il fərqli mənzərə müşahidə edilir. Hara gedirik, provka sıxlıqdır. Karantin olaraq belə sıxlıq olur. Onda qalmış karantin olmayaraq sıxlığın qabağını almaq lazım. Qabaq SMS vardı, 3 saat maşınları açıqırdı. SMS-lər götürülüb, bütün şəhərdə nə qədər maşınlar var, baş şəhərində. Hamısı yollardadır, provkaların saatlarla, bir saatlərlə yollarda qalır. Pandemiya dövründə yollarda tıxacların olmasına Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin baş leytinantı Toğrul Nəsirli də münasibət bildirdi. Bir müddət əvvəl paytaxtın inzibati ərazisində düşən küçə və prospektlərdə yalnız xüsusi icazəsi olan nəqliyyat vasitələrinin hərəkəti müşahidə olunurdu. Həmin dövrdə tıxacla yanaşı yol nəqliyyat hadisələrində sayı azalmışdı. Hazırda isə karantin rejiminin yumşaldılması ilə əlaqədar olaraq avtomobillərin sayı çoxalıb. Bu da təbii ki, süni tıxacın yaranmasını qaçılmaz edir. Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi May Sağayev deyir ki, lazım oldu olmadı, hər kəsin evdən çıxması və yollarda yenidən tıxacların olması avtobusların gecikməsində də hiss olunur. Hər bir küçədə baş verən sıxlıq halları təbii olaraq avtobusların hərəkətinə də maneçilik yaradır. Avtobuslar arası intervalın pozulmasına, avtobuslar arası intervalın tənzimlənməsində çətinliklərə səbəb olur. Ən əsas diqqət yönəldilmişdir yollarda xüsusi hərəkət zolaqlarının təşkilinə. Çünki belə olan halda xüsusi hərəkət zolaqlarının təşkili bir daha öz zərurliyini ortaya qoymuş olur. Tıxacılar əsasən Qaraqarayev, Ziya Bünyadov prospektləri, Koroğlu Rəhimov və Yusif Səfərov küçəsi, 28 may Binəqədir şossesi, 20 yanvar dairəsi istiqamətində, eləcə də Moskva və Tbilisi prospektlərində müşahidə olunur. Əkbər Əlizadə, Səbuhi Mustafayev, İsmail Əmirli, ATV Xəbər.